Şəkidə Ulu Öndər Heydər Əliyevin anı mərasimi keçirilib. Rayon rəhbərliyi mərasimdə yaxından iştirak edib. İlk olaraq ümummilli liderin xatirəsi yad edilib. Rayondakı digər idarə və təşkilatların nümayəndələri, şagird və tələbələr də ümummilli liderin abidəsi qarşısına gül dəstələri qoyaraq öz ehtiramlarını bildiriblər. Daha sonra isə mərasim Şəki rayon polis şöbəsində davam edib. Tədbirdə Ulu Öndər Heydər Əliyevin keçdiyi şərəfli ömür yolundan və ölkəmizin inkişafı uğrunda gördüyü işlərdən danışılıb. Ümummilli liderin bir çox sahələrdə apardığı islahatlar xüsusi vurğulanıb. Heydər Əliyev və Azərbaycan dövləti bunlar bir-biri ilə qırılmaz sürətdə bağlıdırlar. İstər Azərbaycan daxilində, istər Azərbaycandan kənarda istənilən yerdə Heydər Əliyev adı çəkiləndə Azərbaycan dövləti hamı tanıyır. Həmçinin Ulu Öndərin həyatından bəhs edən video çarx nümayiş etdirilib. Qeyd edilib ki, bundan sonraki nəsillər də hər zaman Ulu Öndər Heydər Əliyevi xatırlayacaq və yad edəcək. Ümumili lideri yad edən Qax sakinləri də dahi şəxsiyyətə ehtiramlarını göstəriblər. Səhər saatlarından etibarən Qax şəhəri ilə yanaşı kəndlərdən də balacadan böyüyə, yaşlıdan cavana hər kəs Ulu Öndərin Qax şəhərinin mərkəzində ucaldılmış abidəsinin ətrafını toplaşıb. Quruculuq fəaliyyəti dövründə Azərbaycanın inkişafı, Azərbaycan dövlətinin və xalqının taleyində oynadığı rol indi hər bir Azərbaycanlının qürur mənbəyinə çevrilib. Bir dağın ətəyində dursan zirvəsini görə bilməzsən. O da nə qədər aramızdaydı, böyük işlər görsə də, aramızda olmayanda onun böyüklüyü daha əzəmətlə bizim qarşımızda canlanır. Aramızda olmasa da onun qurub yaratdığı müstəqil Azərbaycan bugün yaşayır və layiqli davamçısı İlham Əliyev onun işini davam elətdirir. Mən şəxsən özümü xoşbəxt hiss edirəm ki, Heydər Əliyevlə bir dövrdə yaşamışam, onu canlı görmüşəm, onun çıxışlarını dinləmişəm. Həmişə bizim üçün əzizdir, həmişə qəlbimizdədir. Zaqatala rayonunda təşkil olunan Azərbaycan xalqının xilaskarı, Ulu Öndər Heydər Əliyevin xatirəsinə həsr olunmuş ümumrayon tədbirinin iştirakçıları ümummilli liderin adını daşıyan parka gələrək Ulu Öndərin abidəsi önünə tər güllər düzüb xatirəsini ehtiramla yad ediblər. Ardınca Heydər Əliyev mərkəzində elmi praktiki konfrans keçirilib. Çıxışlarda Heydər Əliyevin müasir Azərbaycanın tarixindəki rolu, demokratik hüquqi dövlət quruculuğu istiqamətində həyata keçirdiyi uğurlu siyasət barədə ətraflı məlumat verilib. Tədbirin sonunda Heydər Əliyevin gərgin həyat və fəaliyyətindən bəhs edən film nümayiş etdirilib. İsmayıllıda ümummilli lideri anım mərasimi abidəsi önündə keçirilib. Dahi şəxsiyyətin xatirəsinə həsr edilmiş mərasimdə rayon rəhbərliyi, hüquq mühafizə orqanlarının işçiləri, rayon ictimaiyyəti iştirak edib. Ulu Öndərin anım mərasiminə toplaşanlar dəstə-dəstə yaxınlaşaraq abidəsi önünə tərçəklər düzüb xatirəsinə ehtiramlarını bildiriblər. Ardınca tədbir iştirakçıları Heydər Əliyev mərkəzində Ulu Öndərin həyat və fəaliyyətini əks etdirən sərgi və sənədli filmə baxıblar. Ulu Öndərin yaratdığı Azərbaycan bütün dünya azərbaycanlılarının vətənidir. Və ona görə də dünyanın harasında bir Azərbaycanlı varsa, Ulu Öndərin əməllərini həmişə xatırlamalı, ruhunu şad etmək üçün əlindən gələn xoş işləri görməlidir. Ulu Öndərin vəfatının 13-cü il dönümü münasibəti ilə Qobustanda da bir sıra anım mərasimləri təşkil olunub. Rayon mərkəzində yerləşən Heydər Əliyev adına parkda keçirilən tədbirə rayon rəhbərliyi ilə yanaşı minlərlə insan qatılıb. Xalqın böyük oğlunun xatirəsinə hörmət əlaməti olaraq görkəmli şəxsiyyətin abidəsi ziyarət edilib. Abidə önünə gül dəstələri düzülüb. Parkda izdiham yaşanıb. Tədbir gənclər evində davam etdirilib. Bildirilib ki, bu gün də xalqımız öz liderini unutmayıb. Onu yad edir, ürəklərdə yaşadır və bundan sonra da yaşadacaq.